قُلِ اللّٰهَ أَعْبُدُ مُخْلِصًا لَهُ دِينِي. Bismillah ve elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh. Ve eşhedü enne Muhammeden abduhu ve resuluhu amma ba'd. Zahiliye meselelerinden 27. mesele, onların batıl kitap yazıp onu Allah'a nispet etmeleridir. Onlar türbecür batıl kitaplar yazırdılar ve onu, hemen o kitapları yazdıklarını Allah'a nispet edirdiler. Allah subhanahu ve teala'nın dediği kimi ki, فَوَيْلُ لِلَّذ۪ينَ يَكْتُبُونَ الْكِتَابَ بِاَيْد۪يهِمْ ثُمَّ يَقُولُونَ هَذَا مِنْ عِنْدِ اللّٰهِ. Vay olsun o şəxslərin halına ki, onlar öz əlləri ilə kitab yazırlar və sonra deyirlər ki, bu Allah tərəfindəndir, Allah qatındandır. Bəqara suresinin 79. ayəsi. Yahudilərin problemlərindən biri də odur ki, onlar kitablar yazırdılar öz əlləri ilə və ora, həmin kitablara batillər salırdılar və deyirdilər ki, bu Allah qatındandır. Nə üçün edirdilər bunu? İnsanlardan para, pul qazanmaqdan ötürü və həmin kitabları bazarda satıb mal əldə etməkdən ötürü. Azdırıcı kitablar yazmaq, zəlalət kitabları yazıb onları insanlara sırmaq Yahudilərin peşəsidir. Və bir də bu ümmətdən onlara bənzəyən şəxslərin peşəsidir. Alimə vacibdir ki, yazdığı zaman, elm yazdığı zaman Allah subhanahu ve teala'dan qorxsun. Yalnız və yalnız kitab və sünnəyə müvafiq olan şeyi yazsın. Çünki o öz yazdığı şeydən məsuldur. Nə öz fətvasında, nə də kitablarında, nə də məqalələrində Quran və sünnəyə müxalif olan bir şey yazmasın. Yalnız Quran və sünnəyə müvafiq olan şeyləri yazsın. Öz istəyindən, öz nəfsindən və öz havasından da heç bir şey yazıb deməsin ki, bu şəriətdəndir və yaxud bu şəriətdir. Yəni, bu gündə belə kitablar necə də çoxdur və yaxud risalələr və yaxud azdırıcı, batil fətvalar İslam adına. Bunların hamısı Yahudilərin əməlləri və feilləri kimidir. Misal üçün onların birinə sufilərdə çox məşhur bir kitab olan Məğulevilərdə məsnəvi dəlil getirmək olar. Cəlaləddin Ruminin kitabı, Mevlana'nın kitabı, kitabın əvvəlində yazır ki, bu kitab Allah tərəfindəndir. Kitabın da içi nədir? Batillər, hava, hekayələr, tərbiyəsiz hekayələr, şirk, küfürlə doludur. Öz əli ilə yazıb və Allaha nisbət edir ki, bu kitab kim tərəfindəndir? Allah tərəfindəndir. Və müsəlman həmişə həzər etməlidir. Və nəsə kitab yazmaq istəyən və yaxud fətva vermək istəyən Allah subhanə və teala'nın hədlərində, haramlarında dayanmalıdır. Allahdan qorxmalıdır. Haqqı üçün yazmalıdır. Haqqı yazmalıdır. İnsanlar ondan razı qalmasalar belə haqqı yazıb haqqı deməlidir. Kiminsə istəyinə görə yazmalı deyil. Subhanək Allahumma və bihamdik. Eşhedü en la ilahe illa ent, estağfiruka ve etubu ileyk.